Salam hörmətli izləyicilər, xoş gəlmisiz sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim bu mövzuya toxunan toyoxlara, hünduşqağlara, həmçinin düz toyox düzələr, nə hünduşqa düzələr, nə beçələrinin çörək vermək olarmı? Əziz izləyicilər, bəzi insanlar ə, indi çörəklər ə, belə deyərdim ə, çox olur, yəni Məsələn, qonşular e, bəziləri töyüq saxlamır. E, bu yay aylarında da çox çörəklər belə deyərdim, qarab e, olur deyə e, verirlər. Yəni kim töyüq saxlayır, bəzi insanların öz evində çörək olur. E, yəni çörək çox olduğundan e, belə deyərdim də, bu stilə də xarab olduğundan onları isladıb belə deyərdim töyüqlərə, cücələrin rəhim düş qaballarına verirlər və bunu nə qədər vermək lazımdır, yəni miqdarı nə qədər olmalıdır? Bəli, töyuğa, hinduşquya, bağa, ondan sonra cücüyə, beçiyə, hinduşqa balasına olar çörək verməsə, vermək. Ancaq miqdarında, yəni elə bütün günü gündə 2 dəfə siz elə 1 ay, 2 ay belə çörəklə baxın, yox olmaz. Çünki bu ziyandır. Məsəl üçün günaşırı 2 gündən bir, 3 gündən bir təbii ki bir dəfə çörək verdisə, 2 gün dən sonra da məsəl çörəklə kəpəyə qatıb və yaxud buğda yarma, sarpa yarmasını qatıb belə verə bilərsiz. Ancaq ki belə deyim, sırf töyüğa, hündüşkiyə, həmçinin gücələrinə E, belə deyim e, hinduş qaballarına e, sırf hər gün çörək vermək olmaz. Nəyə görə? Birinci növbədə bu cücələrinizi, toyu hətta böyük toyuqlarınızı hinduşqalanızı qarın ağrısına salacaqdır. Başlayacaqdır ayaqlar ağrı işləməyə, qarnları e, belə deyim su lu gedəcəkdir toyuqlarınız əm qarnı ağrıyacaqdır. Ə, bütün belə ə, özlərini batıracaqlar, tükləri, zadır, arxaları zadı ə, batacaqdır. ilk öncə ə, bu bari ə, belə ziyandır. ikinci isə yumurtlayan toyuqlara çox verəndə, hətta o kürt salır. Bilirsiniz ki, ə, çörəyin içində ə, belə deyim, droş olduğundan və toyuqlara da onları çox verəndə baş verir onları ə belə deyim kürt salmağa. Həmçinin də buji müəyyən xəstəliklərə də gətir çıxarda, qır çıxarda bilər. Yəni içində droş olduğundan buji belə deyim qızqırtmazat verib mədə bağırsaq pozğuncuna və bir çox xəstəliklərə gətir çıxarda bilər. Yəni toyox xalsızlaşa bilər, həmçinin beçələr, fərələr, inducqalar, inducq balaları xalsızlaşırlar. Ə, yəni belədir də, artıq e, keyfə olmur, e, gəzməyə sırf ilə e, o türəy verməklə içində içini qışqırdır, belə deyərdim, onun içində troj olduğuna səzonu təbii ki, elə verməyəcəksiz. E, suya qoyacaqsınız, stağa qoyacaqsınız bu da düzə 100 aylarda da xüsusən qışqırtma verəcək və bu u töyüklərin orqanizmi üçün ziyandır. Ona görə töyüklərə, hündüşqalara, həmçinin onların balalarına ə çörək ə, çox vermək olmaz. Olar məsəl üçün bir gün çörəyi istaddız verdiniz, 2 gün, 3 gün buğda və verilən nə bilim digər arpa, bu, qarğadalı otduq zərt buraxın. O biri gün yenə elə verin ə, və yaxud məsələn bu gün çörək versə sabah yox bilsin. Və həmən çörəyi istadın kəpəkləni və yaxud buğda, arpa yarması ilə ə, qarışdırın, verin. Ancaq sırf ə, belə deyim ə elə gündə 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 çörək vermək həddindən artıq ziyan olar. Yəni düzdür, siz bir aycaq belə verə bilərsiniz. heç nə görmə, amma birdən düşəcəkdir. Məyyən toyuqların qarnı ağriyacaqdır, dücülərin qarnı ağriyacaqdır, həmçinin hündürşuqaların başlayacaqlar zəifləməyə, bütün belə arxaları nəciz olacaqdır, sozalacaqlar, kefsiz olacaqlar və üşə bir çox xəstəliklər üzə çıxacaqdır. Həmçinin də, əgəz, ses toyuq kış belə deyərdim, yay aylarında havalar isti olur, toyuq zadə ilə basırmaq istəmirsiniz. Onlara da çoxlu yəni çörək verəcəksiz, o başlayacaq bəziləri uşu kürk yatmağa. Yəni çörək toyuğu kürtdə salır. Ona görə gündə-gündə onlara ə, belə deyim də verməyiniz məsəhətdir. Elə həftədə bir dəfə, 2 dəfə versəzsə daha da yaxşıdır. Hətta onu çalışın elə çürəyi sırf belə verməyib, biraz kəpəklə buğda yarması ilə qatın verin. Ə, yəni bax belə. Çünki siz elə əgər bütün gün onlara elə versəzsə, onlar ə müəyyən xəstəliklərlə üzləşəcəkdir. Bax belə əzizləyəcə, bu gün də sizədim bir balaca bu haqqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanalımıza Quşlar TV-yə, Lal Ördəklər TV alır, və həmçinin kənd heyvanları kanalına abunə olun, çünki biri-birindən gözəl videolar gəlir. Həm burada Quşlar TV-də quşlar haqqında, kənd heyvanları kanalında həm quşlar, həm də belə deyərdim, boyuq, buynuzlu heyvanlar haqqında məlumatlar gəlir. Belə Bu qədər, hər kəsə təşəkkürlər. Yenə də kanalımıza abunə olmağı və videolarımıza like qoymağı unutmayın, çünki baxırsız, ancaq like qoymursunuz. Sağ olun, əziz izləyicilər, salamat qalın.